Bax, görürsən dükanda yazı vururlar, nisye mal verilmir. Bunu dəfələrlə demişik. Siz də bilirsiniz onu. Artıqdır danışmaq. Biz də bilirik ki, yazmasa da alındıra bilmir. Hə? Çünki gəlir, istəyir, bu da belə. Amma belə də onu yazıb vurmaqdansa belə nisye imkanım var. Bilirsiniz də indi Azərbaycanda bir dənə dükan istəsə nisye mal verə, işi onu millətin pulu olanlar da gedəcək oradan almağa. Deyəcək qoy pulum zapas qalsın. Bu belədir, də elə deyir acı. Biraz çətin məsələdir. Amma hər halda qədimlərin birində biri İmam Əzzamanı sevənlərdən, ona məhəbbət edənlərdən biri nə eləmişdi? Tey yatıb yuxusunda görürdü ki, sən qafil adamsan. Sən qafil adamsan. Sən qəflətdəsən. Bu da fikirləşir, axı mən nəyə qəflət eləmişəm? Nəyim qafildir? Başa düşmədi belə. Axır ağa ya nümayəndələrindən biri gəldi, bunun dükanına girdi. Dedi, sən bizi istəyənlərdəsən. Dedi, gecə-gündüz sizdən ötürü ağlayıram. Həqiqətən də gecə-gündüz ağanın didarı üçün, görüşü üçün ağlayırdı. Dedi, onda o nədir yazıb vurmuşsan ora? Nisye mal verilmir. Sən yazıb vurmuşsan, nisye mal verilmir. Bizim şiyələrimiz də gəlir, burada məyus qayıdır. Gedir, gecə az yatır. Baxın, qəflətdir. Qəflətdir bu, bəli. Ki, adam fikirləşmir ki, doğrudan da gələn onsuz hamısı məndən nisye istəmir ki, bəlkə elə bu nisye istəyənlərin içərisində biri var, həqiqətən bu gecə acından öləcək, ya balası acından öləcək. Elə deyir, bax, qəflət budur. Misalları da çoxdur.